Salam qonşu, necəsən? Nə var, nə yox? Yaxşıyam. Dünən mənim toyuma niyə gəlməmişdin? Sən can, üzrlü say, dünən evdəkiləri rayona göndərmişdim. 1-2 saatdır qayıtmışam rayondan. Hə, eybi yox, gəlməmişsən, problem yoxdur. Mən sənə toyuma gəlmişdim. Necə lazımdır iştirak eləmişdim, düzdür? Düzdür. Bax, bu sənin kababın, bu sənin salatın. Tut bunu, bu da sənin arağın. Yəni sağlıq deyil. Allah xoşbəxt eləsin. İç. İç, iç. Nə qaldı? Oynamaq. Qırmızı izləyirik. Qonşu, üstümdə vallah indi nəqd pul yoxdur. Kartdan da atsam komissiya tutacaq. Sən buna görə narahat olma. Gir Paşa Peyin təqdim elədiyi M10 tətbiqinə 100 manat göndər. Komissiyasızdır. Narahat olma. Ha, bir dəqiqə, bir dəqiqə. Mən sənə toyunda şəkil də çəkdirmişdim. 3 manat da göndər. Göndərdim. Və şəkil? Şəkil. Buyur. Photoshopla özüm düzəltmişəm. Sağ ol.